Şəkidə 2 nəfərin xəsarət alması ilə nəticələnən yol qəzası baş verib. Bugün TV-nin Şimal-Qərb bürosunun məlumatına görə, hadisə rayonun Sarıca kəndi ərazisində qeydə alınıb. Şəki sakini 59 yaşlı İbrahim Şahlaroğlu Əliyevin idarə etdiyi Mercedes markalı avtomobil idarə etmədən çıxaraq aşıb. Nəticədə sürücü və avtomobildə olan həmyerlisi Əliyev Niyaz Qardaşoğlu xəsarət alıb. Yaralılar Şəki rayon mərkəzi xəstəxanasına yerləşdiriliblər. Faktla bağlı araşdırma aparılır. Sevindi Lakifoğlu, Bugün TV.